Ermənistanda baş tutan mitingdə kanallara açıqlama verən və Şuşanın eyni zamanda Qarabağın Azərbaycana aid olduğunu bildirən qadın hədəfə çevrilib. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, sözügedən qadının Xaçatur Sukiyasyanın evində işlədiyi xüsusi olaraq erməni mediasında vurgulanır. Nikol Paşinyanın 1 mart mitingində Şuşa əlbəttə ki Azərbaycanlılarındır. Artsaq da Azərbaycana məxsusdur, deyən qadın Nikol Paşinyanın şəriki olan oliqarx Xaçatur Sukiyasyanın evində xadimə işləyir. Onu adi vətəndaş kimi mitingə gətiriblər və Paşinyanın müdafiəsi üçün çıxış etməsini istəyiblər, ancaq o qalmaqallı açıqlaması ilə tənqid hədəfinə çevrilib deyə erməni mediası qeyd edir.